Azərbaycanda polis əməkdaşı dünyasını dəyişib. Şamaxı rayon polis şöbəsinin post patrol xidməti bölüyünün polis nəfəri 1998-ci il təvəllüdlü Feyzullayev Hakim Hikmətoğlu vəfat edib. Qeyd edək ki, onun xərçəng xəstəliyindən əziyyət çəkdiyi bildirilir. Aparıcı Lalə Azərtaşın dayısının həyat yoldaşı vəfat edib. Bu barədə aparıcı özü məlumat verib. Gedişin çox incitdi rəsmiyə, dayımın xatun yoldaşı. Yerin cənnət olsun, deyə o qeyd edib. Space TV-nin mühafizə rəisi qəfil vəfat edib. Televiziyada 15 ildən artıqdır çalışan Nahid İsmailov dünən yaşadığı evdə dünyasını dəyişib. Onun ürək tutmadan öldüyü bildirilir.